Salam, hörmətli Sport Info TV izləyiciləri. Yenə də hamınızı xoş gördük. Təbii ki, yəni bu günlərdə dünən də danışdığımız kimi mövzu koronavirusla bağlıdır. Zaten bugün təkcə Azərbaycanın deyil, bütün dünyanın bir nömrəli müzakirə mövzusu və gündəmini koronavirus təşkil edir. Ona görə də idman mediamızın gündəmi yalnız bundan ibarətdir və biz də növbəti dəfə elə bu mövzuda danışacağıq. Qonağımız tanınmış futbol şərhçisi Gündüz Abbaszadədir. Xoş gördük, dəvət üçün təşəkkür edirəm. Xoş gəlmisiniz, buyurun. Çox düzgün vurğuladınız. Nəinki dünya idmanını artıq bir çox sahələri iflic edib və bizim üçün də çətindir. Həqiqətən də ələxsus da futbol şəxsiləri üçün futbolsuz qalmaq. Hətta sosial şəbəkələrdə bəzi paylaşımlar var. İtalyan futbol şəxsi evdə xanımı yemək pişirir və o yemək pişirmə prosesini şərh edir. Biz də bizim şəxsi dostlar da bu tip paylaşımlar edirik. Şəxsilər bekar qalanda həqiqətən də artıq darıxma hissi güc gəlir. Nəinki güc gəlir, artıq bir qədər də o əndazəsindən keçib, aşıb, hədəqəsindən keçib və mən hesab edirəm ki, bizim üçün bütün şəxsi yoldaşlarım deyəyim ki, bu fikirlə razılaşmaq çox çətindir və artıq futbol başlasın deyirik. O vəziyyət o yerdədir ki, Belarus çempionatı başlayacaq, Belarusiyada futbollar təxirə salınır, Belarus çempionatını belə səbirsizlə gözləməyə başlamışıq. Yəni, o qədər vəziyyətdir o yerə çatıb. Şübhəsiz ki, ən çətin qərar və qəbul etmək çətindir bu qərarı. Avropa çempionatının təxirə salınmasıdır 2020-ci ilin. Amma mən hesab edirəm ki, tam düzgün qərardır. UEFA tərəfindən atılan bu addım. Bilirik ki, koronavirus düzdür, biz bunun mütəxəssisi deyilik. Sadəcə oxuduğumuz, bildiyimiz qədər maariflənməyə çalışırıq və eləcə də maarifləndirməyə çalışırıq. Və fürsətdən istifadə edib bizi izləyənlərə də demək istəyirəm ki, Operativ Qərargahın, Nazirlər Kabineti yanında Operativ Qərargahın bizə qoyduğu tələblər ki, var. Evdən çıxmamaq mümkün qədər, bundan başqa həkimlərin məsləhətləri var, gigiyenaya riayət etmək, mümkün qədər yaşlı insanlarla, əgər özünüzdə hansısa bir simptom, adi soyuq dəymə simptom belə hiss edirsə, yaşlı insanlarla təmasdan mümkün qədər çəkinmək və bu kimi, yəni bu barədə kifayət qədər gün ərzində bütün demək olar ki, informasiya portallarında tibblərdə məlumatlar verilir, mümkün qədər riayət etməyə çağırıram daha böyük problemlərin qarşısını almaq üçün və bizim dövlətimiz, hökumətimiz hesab edirəm ki, məsələyə çox həssas yanaşır və vaxtında müdaxilə eləyib, alqışa, təqdirə layiqdir. Bizim də bir vətəndaş olaraq bizə qoyulan bu tələblərə riayət etmək borcumuzdur, boynumuzun borcudur. O ki, qaldı məsələnin digər tərəfində idmana təsiri. Şübhəsiz ki, burada idmana təsir deyəndə, təsir idman yarışlarının təxirə salınması deyil, məsələnin maliyyə tərəfi də var. İngiltərə Premier Liqası, İtaliya A seriyası, İspaniya çempionatı. Biz bilirik ki, nə qədər böyük gəlirlər gətirən, böyük gəlirlər hesabına başa gələn yarışlardır və televiziyalar, ələxsus televiziyalar əziyyət çəkir, qulubların əziyyət çəkdiyini deyə bilərik və bir qayda olaraq bütün ölkələrdə çempionatların tamamlanması məsələsi gündəmdədir. Hər bir dönəm UEFA prezidenti Aleksandr Çeferin də bu məsələyə münasibət bildirib və deyib ki, biz çempionatların tamamlanmasının tərəfdarıyıq. Hətta belə bir məlumat yayılmışdı, informasiya yayılmışdı. Vaxtından əvvəl. Yəni, vaxtından əvvəl deyil, heç olmasa tamamlanmasına. Yəni, vaxtından sonra da olsa, təyin olunan vaxta olmasa da belə. Yox, üzr istəyirəm, çempionların vaxtından əvvəl hazırki duruma uyğun çempion edilmiş. Belə bir informasiya bəli yayılmışdı, amma Çeferin təksib etdi ki, bizdə UEFA-da ümumiyyətlə bu müzakirə mövzusu olmayıb. Yəni, belə bir təklif var idi Avropa mətbuatında çıxmışdı ki, güya UEFA hazırki durum turnir cədvəlini qəbul edəcək. Çeferin bildirib ki, bizdə ümumiyyətlə bu müzakirə mövzusu olmayıb, biz çempionatların tamamlanmasının tərəfdarıyıq. Məsələn, elə çempionatlar var ki, deyək ki, İngiltərədə tutaq ki, bu tətbiq olunsa, 50 verir, bunun çox böyük xal fərqi var. 28-də səfərin olsa. Yəni, çox böyük xal fərqi var. Yəni, digər qulublar haradasa Liverpoolun çempionluğuna müəyyən məndə barışır. Amma mən inanmıram ki, İspanyada Real Madrid Barcelona'nın çempionluğunu indiki vəziyyətdə turnir cədvəlində. Fransada ola bilər. Çünki PSG nə qədər ilərlədir. Yəni, kifayət qədər ilərlədir.
Amma məsələn İtaliyada Lazio Inter Juventusun şampionluğunu belə rahat şəkildə qəbul edəcəklərmi? Xeyr. Xal fərqi ilə də böyük deyil. Hər bir komandanın, hər iki komandanın həm Lazio həm Inter şampionluq şansları qalır. Və Lazio da əla formada idi. Bu böyük fasilə olan oyunlarına necə təsir edəcək? Təbii zaman göstərir. Avropa çempionatını təxirə salmaqla təqvimdə böyük bir yer açdılar özləri üçün UEFA tərəfindən. Burada da UEFA Çempionlar Liqasının, UEFA Avropa Liqasının oyunlarının tamamlanması üçün fürsətdir. Hətta İspaniya Marka nəşri ilk dəfə bu barədə yazdı ki, iyunun 24-də artıq təyin olunub günlər də müəyyənləşib. İyunun 24-də UEFA Avropa Liqasının, 27-sində isə UEFA Çempionlar Liqasının final maçları keçiriləcək. 24-də Gdansk Polşada hardasa hava temperaturu iyun ayı Polşa havanın temperaturu əlverişli ola bilər, amma İstanbul ayının 27-si isti olacaq. Bu bir mənalı olaraq belədir. Buna rəğmən onu final baş tutmalıdır. Digər bir variant dördlər finalının keçirilməsidir. Ki, mən hesab edirəm ki, bu düzgün ola bilər, amma burada oyun sayı az itiriləcək. Deyək ki, teletranslasiyaya görə, teleyayma görə böyük ölkələrdir, yəni böyük televiziyalar, daha doğrusu televiziyaların böyük məbləğdə pul ödəyiblər. Məsələn, mən futbol şəhərçisi olaraq, hansısa bir kanalın siması olaraq deyirəm bunu, deyək ki, mən çalışdığım kanal, mən istəyirəm ki, 5 oyun göstərim, nəinki 3 oyun, söhbət yarım final finallardan gedir. Təsəvvür etsən, yarım finalda 4 oyun əvəzində 2 oyun olacaq və final olacaq və ya əvvəlki qaydada yarım finallarda 4 oyun olub final olacaq. Final 4 olsa, ki, bütün yarım finalçılar bir şəhərdə, bir neçə gün ərzində yarım final və final oyunlarında oynayırlar. Bu variantda var, necə ki, futzalda bunu edirlər. Amma futzalda belədir ki, vaxt bərpa məsələsində söhbət nədən gedir? Deyək ki, futzalda oyun oynadın yarım finalı, bir gün fasilədən sonra növbəti gün oynaya bilirsən. Amma futbolda ən azı komandanın bərpası üçün 72. ən azı 48 saat. Ən azı 48 saat. 48 saat ən azı vaxt hardasa aşağı yuxarı tələb olunur. 72 saat, deyək ki, 3 gün fasilə bərpa üçün, bərpa məşqləridir komandanın. Yəni, təsəvvür edirsən, yarım final oynayır komanda 90 dəqiqə, hətta bu 120 dəqiqə də ola bilər, əlavə vaxta keçir oyun. Deyək ki, 120 dəqiqə üstəlik penaltilər seriyası nə qədər güc sərf edirlər və 3 gün sonra yenidən, yəni burada ən azı 3 gün vaxt verməlisən ki, 3 gün sonra final keçirilsin. Bu da kifayət qədər təşkilatı baxımından bunu ev sahibliyi edəcək şəhər üçün təşkilatı baxımından problemlər yarada bilər. Çünki buna hazırlıqsızdırlar. Demək, deyək ki, Avropa Çempionatı Bakıda keçiriləcək 4 oyun, biz ona hazırıq. Məsələn, mən əminəm ki, biz dövlər finalını Çempionlar Liqasında bu il Azərbaycana həval edəsələr, biz ona hazırıq, biz onu qəbul edə bilərik, rahatlıqla qəbul edə bilərik. Çünki bu baxımdan bizim gördüyümüz iş, yəni həqiqətən də alqışa layiqdir, təşkilatı məsələlərdə üzərimizə yoxdur. Və hətta bugün Avropa Çempionatının, məsələn, Avropa Çempionatı təxirə salındı, bir çox şəhərlər üçün fürsət düşüb. Məsələn, bizim dostlarımız var Rumıniyada. Buxarest bütün işləri sürətləndirmişdi. Ki, əlavə, hətta gecələr 24 saat işləyirdilər ki, Buxaresti final mərhələsinə qədər, Avropa Çempionatı final mərhələsinə Buxarest stadionu satdırılsın. Ümumiyyətlə, Buxarest hazır olsun oyunları qəbul etməyə. Amma biz daha öncədən hazırıq bu baxımdan. Bizim işimiz rahatdır. Onlar üçün, məsələn, Buxarest tipli şəhərlər üçün, Rumıniya Futbol Federasiyası üçün haradasa müəyyən mənada bu təxirə salınma, bir il təxirə salınmada işə yaradı. Hər işdə bir xeyir var deyirlər. Və bu futbolun Avropa Çempionatının təxirə salınması sadəcə bizi bir il daha intizarda saxlayacaq. Məsələn, digər tərəfi Avropa Çempionatı təxirə salınandan sonra bilir ki, İspaniya ən çox Avropa Çempionluğu titulunu özündə saxlayan komandadır. 8 il, 2 ardıcıl Avropa Çempionluğu. Amma İspaniyadan sonra 2 ardıcıl çempionluğu qazanmadan ən çox kubok özündə saxlayan ölkə Portugaliya olacaq. Artıq 5-ci ilə keçəcək ki, Avropa Çempionluğu titulu onlarda qalacaq. 2021-ci il ümumiyyətlə təqvimdə sıx aylar olacaq, sıx qrafiklər olacaq. Yaxşı ki, Beynəlxalq Olimpiya Komitəsi Tokyo Olimpiya oyunlarının 2021-ci ilə təxirə salınmasına qərar vermədi, 2020-ci ilə keçiriləcək. Sadəcə orada bəzi problemlər nədən ibarətdir? O problemlər lisenziya ilə bağlıdır. Cəmi 53% lisenziyalar öz sahiblərini tapıb, yerdə qalan 47% lisenziyalar hələ bəlli deyil. Bu məsələdə Beynəlxalq Olimpiya Komitəsi böyük güzəştlərə getmək istəyir, kvotalar yaratmaq istəyir. Deyək ki, azərbaycanlı judoçuların hələ lisenziya məsələsindən bağlı nəinki judoçuların, güləşçilərin, bizim olimpiya çempionumuz taekvondoçu Radik Sayevin hələ olimpiyada iştirak edib etməyəcəyi bəlli deyil.
Bu baxımdan ola bilər ki, əlavə kvota verilsin, məsələn, lisensiya yarışları, çünki təxirə salınıb, lisensiya yarışları olmadan idmançılara wildcard kimi, əvvəl var idi bu tətbiq olunurdu wildcard, wildcard bilirik ki, xüsusi fərqlənmiş idmançılar lisensiya qazanmadıqları təqdirdə Beynəlxalq Olimpiya Komitəsi tərəfindən titulu tanınmış idmançılara verilir. Misal göstərə bilərik, Zemfira Meftəddinovanı 2000-ci il Sidney Olimpiya oyunlarında. Bəli, məsələ wildcardla Sidney Olimpiya oyunlarında getmişdi və Sidney Olimpiyadasının qalibi oldu, Azərbaycanın ilk Olimpiya çempionu. Yəni Nazim Hüseynov da var burada, amma Nazim Hüseynov MDB komandasının heyətində Azərbaycanı təmsil etmişdi. Burada təbii ki, bunu səhv salmayaq. Bu baxımdan wildcard tipində belə bir sistem tətbiq oluna bilər və mən hesab edirəm ki, Azərbaycan idmançılarının sayı gözlədiyimizdən daha çox olacaq. Çünki ümumi proseslər onu göstərirdi ki, lisensiya qazanmaq bəzi idman növlərində lisensiya şanslarımız azalacaq, yəni ötən illərlə müqayisədə, amma sayımız çox olacaq. Təbii ki, kəmiyyət çox olanda keyfiyyətə də təsir edə bilər və medal qazanmaq avtomatik şanslarımız, medal sahib şanslarımız çoxalır. Təbii burada idmançıların olimpiya oyunlarına necə hazırlaşmağının önəmi var. Məsələn, judo komandasının məşqçisi Elxan Məmmədovun açıqlaması var idi. Açıqlamasında bildirmiş ki, biz hər nə olursa olsun istənilən halda olimpiya oyunlarına hazır olacaq. Yəni, lisensiya yarışları təxirə salınıb olimpiya oyunları ərəfəsində keçirilsə belə, biz olimpiya oyunlarına hazır olacaq. Təbii olimpiya oyunları ərəfəsində keçirilsə bir qədər çətin olacaq. Niyə ki, məsələn, elə idmançılar var ki, artıq lisensiyanı təmin edib, deyək ki, o lisensiya yarışlarına getməyəcək, artıq bütün gücünü olimpiya oyunlarına hazırlığa yönəldəcək. Amma deyək ki, Azərbaycanlı hansısa bir idmançı, X idmançı, indi açıqlamaq istəmirəm, deyək ki, X idmançı lisensiya qazanması, onun lisensiya yarışlarında iştirak etməlidir. Amma vaxtı az olacaq olimpiya oyunlarına. Bir şey var ki, məsələn, artıq olimpiyadaya lisensiya qazanmış idmançılar qarşıdakı təsnifat oyunlarında iştirak etməli deyil axı. Məsələn, bu güləşə də aiddir, boksa da aiddir, digər idmançılara da aiddir. O, sən bildim nəyə nəzər edir, Tursa? Amma judoda elə deyil. Məsələn, judoda kiminsə lisensiya qazandığını dəqiq bilmək olmur. Yəni, hələ heç kimin lisensiyası rəsmiləşməyib. Judoda lisensiya balları il ərzində iştirak etdiyin turnirlərdə lisensiya balları toplayırsan və yekunda ümumi sıralamaya görə olimpiya oyunlarına yollanırsan. Deyək ki, 73 kilogram çəkilik dərəcəsində Azərbaycanlı idmançı Rüstəm Oruzov bilir ki, bundan sonra 5 dənə də lisensiya turniri keçirilsə, Grand Prix, böyük təbliğə lisensiya turniri keçirilsə, heç kim onu o siyahıdan lisensiya qazananlar siyasından çıxarmayacaq lisensiya ballarına görə. Bildiniz mən nəyə nəzərdə tuturam? Lisensiya ballarına görə bilir ki, məsəl üçün, 10-cu da olsa gələcək, hazırda 1-cidir, 2-cidir, tutaq ki, 3-cüdür, fərq eləməz, ən pisalda 10-cu yerə düşə bilər, onun hamısı hesablanır. 10-cu yerdə buna olimpiyadada iştirak etmək hüququ verir deyə, o lisensiya turnirlərinə getməyəcək. Evində, yəni ya evində, ya haradasa, sırf olimpiya oyunlarına hazırlaşacaq. Mən sırf bu məqamı mən nəzərdə tutub deyirdim. Gününüz çox gözəl və eyni zamanda maraqlı çıxış elədim. Mənim diqqətimi çəkdi. Söhbətin əvvəlində dedin ki, bu dəqiqə məsələn xarici telejurnalistlər, teleparazlar artıq bütün fikrini evə verib, mətbəxə verib. Gündüz Abbasada bu günlərdə fikrini, diqqətini hala verib. Yox, biz çalışırıq. Bu bayram günləri ərəfəsinə qədər bizim verilişlərimiz var idi. Bayram günlərində artıq biz verilişlər olmayacaq, tamamilə evdəyik. Və qoyulan qaydalara riayət etməyə çalışacağım. Mümkün qədər şəhətdə əminəm ki, riayət edəcəm. Evdə qal, evdən çölə çıxmama, təbii ki, evdə olacaq. Bəlkə də istər-istəməz olur bəzən futbollar, köhnə futbolları göstərirlər. Başa çatmış oyunları göstərir, izləyəndə istər-istəməz bəzən oyuna qapılıb, oyunu özün-özündə şəhni içərf edirsə, bizim dostumuz Pərvizin bir paylaşımı var idi. Oğlu PlayStation oynayır və atası şərf edir. PlayStation oynayan oğlumuz maraqlı kadrdır. PlayStation oynayan oğlumuz yoxdur, amma özümüz PlayStation oynayıb şərh edə bilər. Yəni, təbii ki, bu da bir zarafatdır. Hər birinin də, yəni bir iki növbədə insanıq, hər birimizin də öz növbəmizdə qayğılarımız, gündəlik məsələlər var. Yəqin ki, ondan məşğul olacaq. Ümumiyyətlə, aydın məsələ ki, koronavirus təkcə Azərbaycanın bütün dünyanın idman həyatını Donub, bütün ümumiyyətlə həyatın bütün spektrlərini əhatə edib, çox böyük təsir edib. Və məsələn, indiki məqamda artıq insan futboldan danışmağa özü belə bir utanır ki, heç futbol havasını yoxdur. Əlbəttə, nəinki futbol, heç bayram havasını da yoxdur, gəlin etiraf eləyək.
Ama bu bayramda yani evimizde, ailemizle, yakınlarımızla bir yerde olacak. Her işte bir xeyir var deyiblər, ama mesele de yani tabii ki bu sevindirici məqam olsa da üzən məqamlar daha çoxdur. Mesela bugün bir informasiya okudum ki, təbiyyət koronavirusdan sonra, ki insanlar karantin vəziyyətindən sonra evden çölə çıxmırlar deyə falan, təbiyyət özü-özünü 20% bərpa edib. Artıq. Bu bir sənə deməkdir, çox böyük rəqəmdir. Məsələn, Venesiyada artıq delfinlər kanallarda görünməyə başlayıb. Əvvəl insanlar ki, daim orada mütəmadi hərəkətlər olurdu. Balıqlar, delfinlər, məsələn, görünməyə başlayıb. Dağlarda, dərələrdə, meşələrdə, təbiətdə müəyyən hardasa bir məqamlarda ayaq basılmır deyə canlanma var. Təbii ki, ölüm halları, hələ xüsusda yəni yaşlıların daha çox bu virusun qurbanı olduğunu bilirik. Təbii ki, insan üzür. Təəssüflər olsun ki, Avropada İtaliya əsas ən çox İtaliyaya təsir edib. Burada da bir qədər diqqətsizliyin qurbanı oldular. Məsuliyyətsizliyin. Məsuliyyətsizliyin həm də karantin elan oldu. Məktəblər bağlandı. Məktəblər bağlandıqdan sonra insanlar elə bildirlər ki, bura tətildir, öz övladlarını götürüb alışveriş mərkəzlərinə, şəhərə gəzməyə, istirahət mərkəzlərinə çıxdılar. Yəni, bu məsələdə bu məqamı unutmaq olmaz məncə. Və yenə də deyirəm, bir daha bunun altına xəçəkərə vurğulayıram, bizim dövlətimizin dərhal məsələyə müdaxiləsi, bu yanaşma, operativ yanaşma həqiqətən də təqdirə layiq, alqışa layiqdir. Xüsusilə təşəkkür edirəm bir Azərbaycan vətəndaşı olaraq və bir vətəndaş olaraq da eləcə də digər vətəndaşlardan istəyim, tələbim, xahişim budur ki, qoyulan tələblərə riayət eləsinlər. Çünki sən də dediyin kimi ki, tamamilə haqlısan ki, burada futboldan danışaq, asla futbolda xoş günləri, yaxşı günləri xatırlayaq. Olmasın Avropa çempionatı bir il, bir il gec olsun, bir yox. 4 il gözləyirik, dünya dağılmır ki. Yəni, indi 5 il gözləyək. Yəni, mən hesab edirəm ki, yenə də hesab edirəm ki, insan sağlamlığı hər şeyin üzərindədir, önəmlidir. O, məsələn, mən xatırlayıram ki, Peşkəl Futbol Ligası Premier Liganın 2 turunu təxirə salanda insanlar bunu biraz isterikliyle qarşıladı. Birinci qərar azarkeşsiz oynanmağına bağlı idi və çox təəssüflər olsun ki, lağlağıya çevirdilər. Və onu qeyd eləmək istəyirəm və artıq yəni, günlər keçdikcə biz sanki daha çox bu təhlükənin böyüklüyünü varlığını hissedirik. Əvvəl-əvvəl heç kimə deyəsən çatdırır. Ən az gələndə ilkin azarkeş, nə qədər desək də ki, azarkeş gəlmir Azərbaycan çempionatının oyunlarına. Ən az azarkeş gələndə, heç olmasa 100 nəfər olurdu mu? Məsələn, Sumqayıtda hər oyunada olmasa... 1500 kimi? 1500 nəfər minimum rəqəmdir Sumqayıtda. 1000 nəfərin bir yerdə olmağı, o 1000 nəfərin içərisində bir nəfərin virus taşıyıcısı olmağı kifayət eləyir ki, bu virus o qədər sürətlə yayılan virus kimi kifayət eləyir ki, orada o 1000 nəfərin arasından heç olmasa bir 100-150 nəfər yoluxsun. Bütün bu addımlar elə belə deyildi. Yəni, biz lağlağıya çevirdik təəssüflər olsun ki, amma mənə elə gəlir ki, Peşəkar Futbol Ligasının verdiyi bu qərar tam operativ yerində verilmiş qərar idi və daha sonra hadisələrin gecəsatı göstərdi ki, təxirə salınma mütləqdir. Hətta 4 tur, aprelin 14-nə qədər olan oyunlar təxirə salınıb. Futbolsuz dözərik, heç bir olmaz. Amma, yenə deyirəm, insan sağlamlığı hər şeyin üzərində. Futbolsuz dözərik, bəli, məcburi istirahətin də öz yeri var. Amma bunlar eyni zamanda futbol camiyasını və futbol camiyasının biz nümayəndələr kimi jurnalistlərin də mali durumunu təsir edir, bu da var. Razıyam, bəli. Məsələn, gündüz Abbasada şərh edir, hər şərh edir, qanarar alır. Bəli. Və yaxud biz çalışırıq, bu çalışırıq. Məsələn, bu oyun cəmi ki, bu ay cəmi ki, oyun şərh eləmişəm. Amma neynəmək olar? Mənim üçün sağlanmağım hər şeydən önəmlidir. Yəni, bizdə çox bəyəndiyim sözlərdən biridir bu əslində. Geri gəldi, gəlmədi, istifadə edirik. Canın sağ olsun. Canın sağ olsun. Doğru. Həqiqətən də, yəni, canın sağ olsun. Əsas odur, canımız sağ olsun. Mən bu fikirlə razıyam, doğrudan. Canımız sağ olsun. Bu dəqiqə o canın sağ olsun məqamıdır. Həqiqətən də canın sağ olsun məqamıdır. Atlatacaq, keçəcək, mütləq şəkildə keçəcək. Amma burada nə eləmək lazımdır? Əlbir olub, birlikdə həkimlərdən birini, xəsəxəcəməmsi Aytən Səfarova idi xanımın adı. Belə bir açıqlaması var idi ki, ifadəsi var idi ki, düşünməyin ki, siz
sizə kimdənsə xəstəlik yoluxacaq. Siz məsələyə elə yanaşın ki, sanki siz kimisə yoluxdura bilərsiniz. Xəstəsiz ya yox, iraq-iraq. Amma kimisə yoluxdurma ehtimalının olduğunu nəzərə alaraq, ilk növbədə o, ona uyğun addım atın. Məncə bu çox doğru yanaşmaydı, yadda qalan ifadələrdən biriydi və biz də buna diqqət eləməliyik. Biz buna əlbəttə diqqət etməliyik və diqqət etməklə yanaşı hər halda bir yaxın bir gələcək üçün bir proqnoz da irəli sürsək, yaxşı olar. Gündüz Abbaszadənin fikrincə bu gedişlə... Aprelin ortalarından artıq hər şey stabilləşəcək, düzələcək və inanın mənə, biz bu günləri xatırlayıb, bəlkə də istehsanla gülənlər də olacaq, bu günləri xatırlayıb şükür deyəcəyik bu günü keçdiyimizə görə. Mənə elə gəlir ki, deyilən qədər də, yəni kritik deyil, şirtmək, kritik həddə gəlməməsi üçün məhz bu addımlar atılır. Və biz də burada var kömək olmalıyıq, biz də əlimizdən gəlin etməliyik. Və hesablamalar onu deyir ki, iyun-iyul aylarında artıq minimum inəcək virusla bağlı vəziyyət və artıq bir çox ölkələr vaksinasının tapıldığından bağlı vaksinlə bağlı çalışmalar peyvənd deyək, Azərbaycancasını peyvəndlə bağlı çalışmaları tamamlamaq üzərlər Amerika ilk testi elədi. Çində bu var, peyvəndi var və tezliklə İran bu yöndə çalışmaları var, Rusiyanın var, hətta Azərbaycanın peyvəndlə bağlı çalışmaları var və hesab edirəm ki, tezliklə məsələ stabilləşəcək və hər şey yoluna düşəcək. Tək. Hamımız elə bunu istəyirik. Yəni, bu təhlükə nəhayət ki, dünyanın başı üzərində tərk edəsi, yəni bir Azərbaycanlı olaraq hər birimizi, ailəmiz, özümüz, yaxınlarımız, ümumiyyətlə xalqımız, millətimiz daha çox maraqlandırır. Yəni, elə bir apavadır ki, bu apavada sanki biz, qorxulu bir yuxudur. Yaşayırıq və bu qorxulu yuxu da sanki bitmək bilmir. Bəzən biz yerliyəsiz də özümüzlə şirtməyi məsələləri xoşlayırıq. Sadəcə, yenə deyirəm, bunu dəfələrlə vurğulayıram, yenə də vurğulayıram. Qoyulan tələblərə əlməli eləyək, yəni deyildiyi qədər şirtmək, amma eyni zamanda lağlağı ilə yanaşmaq da lazım deyil. Yəni zarafatla, dırnaq arası yanaşmaq da lazım deyil. Amma təşvişə, qorxuya ehtiyac yoxdur, yəni bu qədər də. Yəni, hətta həkimlərin, dünya alimlərinin, dünya həkimlərinin hesablamalarına görə elə insanlar olacaq ki, 70-80% insanlar yoluxacaq, amma yoluxduğunun fərqində belə olmayacaq, ayaq üstə yüngül keçirəcəklər. Yəni, məsələn, bu tərəfi də var. Sadəcə olaraq tələblər niyə görədir? Yaşlı insanlara daha çox, Cənab Prezidentin də çıxışında bu vaidə biz yaşlılara hörmət məsələsini qabartmışdı. Biz yaşlı insanlara daha çox təsir etdiyini nəzərə alaraq, daşıyıcı olmamaq üçün, hər hansı bir yaşlı insanı yoluxdurmamaq üçün bu məsələdə diqqətli olmalıyıq. Səbəb budur. Yəni sən mənim üçün o ideal təhlükə görünmür. Yəni, həyatı təhlükə görünmür bu virusu yoluxmaqda. Bütün gedişat olandı, bəli, yaşlı insanlara və səhətində daha əvvəl problem olmuş insanlara daha çox ciddi təsiri bu baxımdan önəmlidir. Mən elə bilirdim ki, burada ancaq sırf futboldan danışacaq. Amma insan, biz təbib deyilik, həkim deyilik. Təbii ki, bu məsələnin elmi tərəflərini yenidirəm. Elmi tərəfini, yəni bir həkim kimi danışa bilmərəm, amma hər zaman eşitdiyim bir ifadə var, yaşlılardan, yaşlı nəsildən eşitdiyimiz bir ifadə var, mənim şəxsən eşitdiyim bir ifadə var. İnsan öz-özünün təbibi olmalıdır, həkim olmalıdır. Bu baxımdan hesab edirəm ki, düşünürəm ki, biz də çalışıb özümüzün həkimi olmalıyıq. Və futbolsuz günlər tez bitsin. Bütün idman növləri. Bütün idman növləri, yəni doğrudan yəni bu vəziyyətin nə qədər qısa sürməsini həm də bizim özümüzdən də asılıdır. Yəni çox şey insan ilə üzərindədir. Yəni belə demək mümkünsə, Joachim Löw'ün bir sözü olmasın, təbiətlə insan
müharibə halında da təbiət bizim ona etdiklərimizin cavablarını artıq verməyə başlayıb. İlhaq Əmrəvin yanaşmasıdır, amma fərqli-fərqli yanaşanlar da var. Zaman göstərir. İdmandan, futboldan danışaq. İdmandan, futboldan danışaq deyəndə... Yəni, düzdür, şübhəsiz ki, gündə mövzu budur, amma bundan sonra nə olacaq? Məsələn, hansıların gedişatı milli komandanın baş məhsisinin təyinatında ləngilik. Yəni, mən hesab edirəm ki, buna təsirsiz ötüşməyib, yəni təsiri var. Nə qədər zaman lazım olacaq millin baş məhsisinin seçilməsi, müəyyənləşdirilməsi? Bəlkə də haqdası müəyyənləşdirilib, yəni mən bu arada informasiyam yoxdur, çünki rəsmi məlumat olmadan mən nəsə danışmaq istəmirəm. Amma indiki halda bizə lazım idi, niyə? Yəni, Maltada bizim martın sonlarına təlim məşq toplanışı nəzərdə tutulmuşdur. Mayda Türkiyə. İki yoldaşlığı oyunu, mayda Türkiyə ilə yoldaşlığı oyunu. Yəni, Türkiyə ilə yoldaşlığı oyunu həm də Türkiyəyə daha vacib lazım idi. Avropa Çempionatının final mərhələsi ərəfəsində, artıq Avropa Çempionatında təxirə saldığını nəzərə alsaq, yoldaşlığı oyunu ehtiyac yoxdur. Mən əsə bilirəm ki, hələ kifayət qədər vaxt var, məsələdə mümkün qədər həssas yanaşılacaq. İndiki məqamda hər bütün amilləri, qrupu, futbolumuzun mövcud vəziyyətini, futbolçu potensialımızı nəzərə alanda bu dəqiqə üçün milli komandalarınıza namizəd, yerli yoxsa əcnəbi? Mən son vaxtlar şablonlaşmış bir sualı Gündüz Abbasova edirəm. Çətin sual. Çətin sualdır. Yəni, hələsinin öz üstünlüyü var. Məncə, indiki məqamda çətin olar əcnəbi məhsini Azərbaycana gətirib, hər hansı bir nəyəsi varım olsun. Sən şəxsi fikirini, bir dəqiq sualı verdim, mən elə cavabını verim. Sən hesab bilirsən ki, çətin olar, sən yerli düşünürsən, yerlidən tərəfsən, amma mən məsələyə bir qədər fərqi yanaşıram. Deyək ki, oldu yerli, əcnəbi fərq etməz yəni. İstənilən halda seçim, futbolcu sayı seçiminə, milli komandaya, sən dəvət edəcəyən 23-25 futbolçunu aşağı-yuxarı 40-45 oyuncu arasından seçir. Heç o da yoxdur. Heç o da yoxdur. Yəni, mən bir qədər böyüttüm rəqəmləri. Bəli. Biz nə eləməliyik? Mənim yanaşmamdır bu. Mən demirəm ki, mütləq şəkildə belə olmalıdır. Mənim şəxsi fikrimdir. Biz nə eləməliyik? Yeni milli komanda əgər nəticə tələb eləməliyik, indi iç məqamda, deyək ki, Millətlər Liqasındakı rəqiblərimiz bəllidir. Yəni, bu oyunlarda nəticə tələb eləmir, Lüksemburg, Kipir, Montenegro. Biz nəticə tələb eləmirik. Cavan uşaqlılar var, onlar şahıs qələmi götürür. Deyək ki, yazdıqsa xatırlayıram, ona görə edirəm. Məsələn, Bəhlul Mustafazadə, indi düzdür, millidə artıq debüt edib, yaxşı imkan verir. Mahir, Emreli, gəncləri mən sayıram, aşağı yuxarım. Emil Balayev, hansı ki, onlar oynayıblar artıq millidə. Və gənclər, deyək ki, İsmail İbrahimli. Toral Bayram. Toral Bayramov. Sonra Tural Bayramlı. Tural Bayramlı, Keçlədən. Tural Bayramlı. Şakir Seydov. Mən hesab edirəm ki, Şakir Seydov təqdim olunduğu qədər, deyildiyi qədər də böyük futbolçu olmayacaq. Yəni, Şakir Seydov, məsələn... Mən Premier Liga klublarının əsas heyətində oynayacaq. Məsələn, Özancan Köksünü sabahdan desən, haqlısan, razıyam, Özancan. Mən həm bir yanaşması var. Məsələn, Xəyal Nəcəfov. Xəyal Nəcəfov. Sumqayətdən sonra Abdullazadə Əməoğullar, Rüfət. Bəs, sonra yenə olmalı. Süleyman Əhmədov. Elvin Cəfərquliyev, hələsiz sonra vurğulaya bilərdim mən. Bu gəncləri oynadırıq. Millətlər Liqasında. Yəni, gələcəyə hesablanmış və yeni komanda formalaşdırmağa başlayıb. Mənim yanaşmam budur. Bu dəqiqə yerli mütəxəssislər arasında ən çox adı hallana, mən şəxsən əlimdə imkan, yəni məndən soruşan olsa, mən fikrim önəmli olsa, mən elə bir fürsətim olsa. Karyerasını bu il bitirir, Rəşad Sadov milli komandaya baş məhsisi qoyaram, bu gənclərin bir çoxunu 21-dən tanıyır və nəticə tələb etmərəm. Əgər yerli məhsisi deyiliksə, yerli məhsislərin ən yaxşısı, bu günə qədər nəticəsinə görə ən yaxşısı mən deyirəm, Qurban Qurbanov çalışır milli komandada artıq və deyilən də budur ki, ən yaxşı yerli məhsillərin Qurban Qurbanov çalışır milli komandada. Mən hesab edirəm ki, Rəşad Sadıq yerli məhsillər arasında, hansı ki, onun iş prinsipi, iş prosesində işə yanaşmasından azdan çoxdan bələdəm, yəni izləmişik, bu 21-də də görmüşük.
Yəni Rəşad Sadıqov ideal variant ola bilər. Yerli məşqçilər arasında. Yəni düzdür, Samir Abbasov, Mithal da var, Ayxan var, Abbasov var. Avtandilaziyev var. Amma görünən odur ki, milli komandanın futbolçuları da Ramiz Heydayevi bu siyahıda unutduq, üzr istəyirəm. Ramiz Heydayev, Emil Balayev, bəzi futbolçuları açıqlamalarında Rəşad Sadıqovun adını çəkiblər. Demək olar hamısı. Demək olar ki, hamısı Rəşad Sadıqovun adını çəkiblər milli komanda baş məşqçi. Yox, əcnəbi olacaqsa, əgər əcnəbi məşqçi seçəcəksə, bizə elə əcnəbi mütəxəssis lazımdır ki, Azərbaycan futbolunun, yəni Azərbaycan futbolu, Qafqaz futbolu, sənə bilirik ki, nədir, biz atletik futbol, məsələn, Jerko Sopic tipində baş məşqçi ilə biz uğur əldə edə bilməyəcəyik, bu bəlli məsələdir. Uğur deyəndə nəyə nəzərdə tuturuq biz? 5-7 xalı, yəni 5-7 xalımız olacaq, yəni istənilən halda onun, yəni bu futbolçularla, bu potensialla biz böyük işlər görməyəcəyik. Yəni indiki heyəti, yəni həmin futbolçular dəvət olunacaqsa, aşağı yuxarı nə olacaq? Nazarov, Edis Rafilov, sonra Şəhriyar Rəhimov, Almeyda, Richard Almeyda. Yəni səhnə uzatmaq olar, yəni Nişanyar dedik ki, burada onların içində niyə məhz Şəhriyar? Yəni söhbət ondan getmir, yəni digər adlar olsun. Biz baş məşqçisindən tutmuş heyətinə qədər gəncləşdirmə, həm yeni adlar, həm də gənc məşqçi qazanmaq şansımız var seçim qarşısında ya da ən çox adı alınan əcnəbi məşqçi Cənni Libiazi İtaliyalı mütəxəssis. Halbuki Albaniyada çox böyük işlər görüb, Avropa çempionatının final mərhələsinə daşıdı Albaniya yığma komandasını. Yəni Cənni Libiazi. Bizim oynadığımız futbol, məsələn, Jelko Sopic sabaha gəldi, bəli, Jelko Sopicin oyun sistemini uyğundur Şakir Seyirov. Yəni topla oynayan futbolçu deyil, döyüşkən futbolçudur, yəni tələb edirdi. Amma sabahda heyət yığılanda mövsümün əvvəlində Elşad Əhmədovdan başladılar. Elşad Əhmədovun istəyi nə idi? Qapısı da pasla, qısa pasla başlasın, çıxsın. Müdafiədən qısa pasla çıxın. Amma Sopic nə deyir? Vur qabağa. Yəni, 180 dərəcə əks futbol. Yəni, bizə elə məşqçi lazım deyil. Çünki bizim futbolçular böyük əksəriyyəti, millinin onurğa sütunu əksəriyyəti, yəni deyək ki, Qarabağdan gələn futbolçulardır. Yəni bu gənclərin arasında bir qədər əvvəl danışanda onu da vurğulayım. Bu gənclərin arasında şərt o deyil ki, yaşlı olmamalıdır. Məsəl üçün Bədavi kimi, Maksim kimi, Qara kimi bu futbolçular olmalıdır. Yəni ki, bu futbolçular gənclərlə qədər təcrübəli futbolçuların vəhdətindən bir komanda. Deyək ki, Neftçidən Emin Mahmudov unutmayaq, Anton Krivatsuk unutmayaq Neftçidən. Hansı ki, milli komanda Ömər Buludov unutmayaq, gənc futbolçudur yeri gəlmiş, yəni adları yazanda bir qədər əvvəl unutduq, yəni hansısa bir məqsədli şəkildə deyil, yəni sadəcə unutqanlıqdır bu, başqa zor anlaşılmasın. Yəni, siyahını uzatmaq da olar, biz, belə demək mümkünsə, yeni komanda formalaşdıra bilərik və tədricən yeni adlar qazandırmaq lazımdır. Necə ki, ya zəlzələdən, ya vəlvələdən bilmirəm. İndi mən hesab eləm ki, məcburiyyətdən idi Yurseviç, çünki o əsdə mən də var idim. Yurseviç başqa variantı qalmamışdı, məhlul oynatdı. Və həmin oyundan sonra, səfərdə Kardifdəki oyundan sonra bütün Azərbaycan futbol ictimaiyyəti Bəhlul Mustafazadədən danışırdı. Bəhlul adını qazandıq ən az. Düzdür, son maçda Yurseviç Vüsal İskəndərli, Neyil, Vin Camalovu millidə də bir şansı yarattı. Son maçda, yaxşı olardı ki, əvvəldən onları oynatsın. Son maçda artıq bəlli məsələdir, yeni adlar qazanmaq lazım idi. Mən hesab edirəm ki, fikrimcə, milli komandada Cənni Libiazi olacaqsa da belə, o bilməlidir ki, bizim futbolçularımızın potensialı nədir, biz hansısa futbol oynayırıq, biz necə oynamırıq. Yoxsa Berti Fox kimi 9 müdafiəsi bir hücumçu ilə oynamaq, yəni Azarkeş bunu istəmir. Azarkeşin tələbi nədir? Uduz, amma döyüş, məzmunlu futbol oyna. Uduz. Qarabağın ucuzluğu oyunlarda, Neftçinin Avrokuboklarda ucuzluğu oyunlarda, Neftçinin Azarkeşləri. Deyək ki, Neyehudaya keçə bilmədi, amma Bakıdakı oyun xatırlıysan, son saniyələrdə vurulandı. 2-2. Son saniyələrdə vurulandı. Neftçinin Azarkeşin tələbi nədir? Uduz, udma. Amma döyüş, sona qədər mübarizə apar. Hücum elə. Yəni, Azarkeşin tələbi budur. Bəlli məsələ ki, biz qruptan çıxmayacaq. Biz bu qruptan çıxmayacaq? Söhbət Millətlər Liqasından getmir. Millətlər Liqasında bizim bu qruptan çıxmaq, niyə çıxar ki bu qrup? Yox, yəni, burada demirəm çıxmalıyıq. Yəni, sadəcə olaraq... Çıxmaq şanslarımız var, bəli. Yəni, çox əminliklə danışır Gündüz Abbasov. Yox, çıxmaq şanslarımız var. Amma çıxmasaq faciə deyil bu qrupda. Sözsüz.
Ya bugün Lüksemburg'un heyetinde bakırsan, Almanya Bundesliga'sında oynayan futbolcular var adı Lüksemburg'da. Öyle. Ha bugün Montenegro'lu futbolcular harada oynuyor? İtalya'da, İngiltere'de. Yani aşağı yukarı her şey. Bəli, bu komandaların hər birindən döyüşə bilərik, uza da bilərik, bu komandaları məğlub etmək imkanımız var, fürsətimiz var. Digər komandalarla müqayisədə püşk müəyyən mənədə özümüzə gülüb bəxtimizi gətirib. Bu başqa söhbətin mövzusudur. Amma və lakin, yəni, çıxmasaq da faciə deyil. Yəni, bu qrupun, heç kim bunu hesab eləmir, amma hesab edirəm ki, bu qrupun ən böyük favoritlərindən biri mənim fikrimcə Lüksemburg. Yəni, bu Lüksemburg... Yəni Liechtenstein-dən də, Kipirdən də, eləcə də yəni daha güclü komandadır. Ümumiyyətlə son illər Lüksemburg futbol inkişafdadır və qruplarda təmsilçiləri oynayır. Avroliqa qrupunda Qarabağ rəqibi idi Lüksemburgun təmsilçisi düzə baş. Çox maraqlı bir mənzərə yandır. Qrupdan çıxmamalıyıq deyəndə sözün açıq mənə yəni ki, bizim qrupda bir yeri tutacağımız %90% dəqiq durur dördüncü. Yox, dördüncü olmayacaq bu qrupda. Burada üstələyə biləcəyimiz elə bir komanda yox ki, əlimizi qoyaq üstünə, deyək ki, biz bunu qabaqlayırıq. Amma mən dediyim məsələyin başqa cürəyəm. Burada üstələyə bilməyəcəyimiz elə bir komanda da yoxdur ki, deyək ki, hə, bunu üstələyə bilməyəcəyik. Mən ümumiyyətlə Azərbaycan futbolu... Montenegro-la da oynaya bilərik, Lüksemburg-la da, Kipr-la da. Biz bu dəqiqə nə istəyik? Məncə oynaya bilmərik. Məncə oynaya bilmərik. O, sənin fikrindir, mənim fikrim var. Mən əsaslandıra bilərəm. Yox, hələn öz argumenti var, mən də əsaslandıra bilərəm. Vaxtımız varsa, saatlarla oturaq, bu barədə danışaq. Vaxtımız varsa, saatlarla danışaq. Amma məsələ burasındadır ki... Məsələdə bunun özünü saatlarla müzakirə etməyə gərək də yoxdur. Çünki Azərbaycan futbolunun hazırki durumunda, yəni bizim hər hansı bir perspektiv barədə fikir və mülahizə yürütməyimizə yeri yoxdur. Yəni, əsası yoxdur. Yəni, indiki vəziyyətdə Yəni, reallıq budur ki, biz bu qrupda daha böyük zərbə ala bilərik, daha böyük fiyasqı qura bilərik. Biz ona çalışmalısınız. Necə edək ki, burada minimum itki ilə çıxaq. O, bu arada da. Bu daha realdır. Sən elə gəlir ki, təkcə bunu sən fikirləşirsən, yəni... Yox, düşünmürəm ki, bu fikir yalnız mənə məxsusdur. Yox, əlbəttə, yəni, hamı istəyir ki, uğur əldə eləsinlər. Əlbəttə. Heç kim istəməz ki, uğursuzluq olsun. Sözsüz. Hamı istəyir ki, uğur əldə olsun. Necə olacaq? Zaman göstərər. Mən hesab edirəm ki, hələ bu barədə milli komanda baş məhsək kim olsun, kim olacaq danışmaq indiki məqamda düzgün deyil. Düzgün deyil, düz danışdıq, yeri deyil. Yəni, bilirsən, daha böyük problem var. Gəlin, bu... Yəni, bu məsələni o ərəfədə danışmaq olar. Hansı ki, artıq milli komandanın təlim, məşq, toplanışları, yoldaşlığı oyunları bəlli olacaq. Mənə nə gəlir ki... məsələdə xüsusi həssaslıqla yanaşılacaq və xeyirlisi nədirsə olur olacaq. Yəni, yerli məşqçi deyiriksə, yəni deyirəm, yerli məşqçi bir qədər əvvəl deyim, yerli məşqçi bir nəfər mən o potensialı görürəm, o pisi məşqçilər mənə inciməsin. Yəni, bəlkə Samir Abbasovu da görənlər var bu posta, Layiq Ayxanı da görənlər var, amma mən hesab edirəm ki, Rəşad Sadıqov. Amma əcnəbi məşqçi, mən İtalyalı məşqçinin tərəfdarıyam. Çünki bizdə Alman məşqçi olub, Xarvat məşqçiləri olub, Braziliyalılar olub, İtalyalı heç vaxt olmayıb. İnrəb olara çatıb? Mən, yəni İtalya futbolu nazarkeşi olaraq deyirəm bunu. Milan nazarkeşi? Mən, yox, Milan nazarkeşi, ümumilikdə İtalya futbolu nazarkeşi olaraq deyirəm mən. İtalya yığma komandasını, İtalyalı məşqçiləri nazarkeşi olaraq deyirəm mən. Mən illərdir tərəfdarıyam ki, əzindən məşqçi gəlirsə, Azərbaycanda İtalyalı məşqçi gətiririz. Siz bəlkə bir yenilik edək. Olar? Nə yenilik? Baxır nə? Məsələn... Mən yenilikçi deyiləm ümumiyyətlə, amma baxır nədir? Verilişin formatına uyğun bir yenilik eləyək. Qarşıdan Novruz bayramı gəlir, Azərbaycan xalqının üçün əziz bir bayram gəlir. Mən istəyərəm ki, verilişin sonunu gündüz gətirsin. Həm birlikdə Azərbaycan xalqının bayramı münasibətindən təbrik eləyək. Bu günlərdə təbii ki... Hər şeydən öz qaydasına geçsin. Əvvəla üçün dəvətə görə təşəkkür edirəm. Ümid edirəm, maraqlı oldu. Bizi izləyənlər də yorulmayacaqlar bu söhbətdən. Və təbii ki, fürsətdən istifadə edirəm. Mən Azərbaycan xalqının bayramını təbrik edirəm, bayramınızı mübarək edirəm. Və mənim hər zaman şəhərlərdə, verilişlərdə ifadəm var. Efirdə son ifadəm var. 20 ildir bu belədir. 20 ildir indi bir qədər şiddirmişlər. Yəni 17-18 ildir bu belədir. Hər zaman sonunda sağlam olun deyirəm. Bugün...
sağlam olun ifadəsi ən çox yerinə düşən ifadədir. Onun ki, sağlam olun, əsas olun.